Salam dəyərli müəllimlər, xoş gördük hər birinizi. Növbəti izahımız MİQ imtahanına hazırlaşan ibtidai sinif müəllimlər üçün MİQ 2023 model sınav 5. 4 dənə model sınavımız kanalda yerləşdirilib. Bu isə bizim 5-ci sınavımızdır. Qeyd edelim ki, sertifikasiya sınavlarımız ayrı çəkilir. Yəni MİQ sualları bilirik ki, səviyyəcə sertifikasiya suallarına biraz üstündür. Təbii ki, kimsə tutar ki, sertifikasiya hazırlaşan müəllimlər də bu sualları nəticə olaraq işləyə bilər. Daha çətin sual işləmək istəyən müəllimlər. Yəni MİQ imtahanında son imtahanlar göstərir ki, suallar şablon suallar deyil, daha çox şərtləri biraz uzun olan, biraz məntiq tələb edən suallar üzərində qurulur. MİQ və sertifikasiya qruplarımız fevral ayında başlayacaq müəllimlər. Dərslərimiz ayrı-ayrı qruplarda keçirilir təbii ki. Qeydiyyat davam edir. Dərslə bağlı və digər vacib məsələlərlə bağlı qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. İndi isə keçək suallarımızın izahına. Hər model sınavımızda maksimum şəkildə çalışıram ki, şablon suallardan uzaq olaq. Nə mənada? Təbii ki, asan suallar, sadə suallar da vacibdir. Bunları da işləməlisiniz. Bu öz yerində. Amma, məsələn, tutaq ki, bu məsələmiz yaş məsələsidir. Özünüz şərtdə görürsünüz ki, biraz uzun şərtdir. Məsələn, mən yaş məsələsində salsam ki, ata oğlumdan 4 dəfə böyükdür. Bunların yaşları cəmi bu qədərdir. Bunları tapın. Təbii ki, bu sualı biz MİQ imtahanında son dövrlərdə demək olar ki, görmürük. Amma onları da öyrənmək lazımdır. Onları bilməlisən ki, sən çətin sualları biz işləyə bilək. Baxaq sualımıza. Bu çətin dediklərimiz əslində təkrar-təkrar işləyəndən sonra çətin yox, sadəcə biraz diqqət tələb edən suallardır. Rəşad və Anar adlı iki dost öz aralarında danışır. Rəşad qeyd edir ki, mənim atamla arandakı yaş fərqi sənin atanla arandakı yaş fərqi ilə eynidir. Sonra Anar təkrar danışır ki, mənim doğulanda sənin atanın 30 yaşı var idi. Rəşad qeyd edir ki, mən doğulanda isə sənin 24, atanın 24 yaşı var idi. Anarın bu gün 18 yaş olduğuna görə Rəşadın neçə yaşı var? Kimlərdən söhbət gedir müəllimlər? Gəlin birinci onları qeyd edək. Rəşad, yazıram bura Rəşad. Sonra Anar. Sonra təbii ki Rəşadın atası var. Rəşadın atası və Anarın atası. Yazıram bura Anarın atası. Tamam müəllimlər, indi gəlin başlayaq deyilənləri analiz eləməyə. Biraz öncə mən sizlər üçün bir dərs paylaşmışam, tənlik qura bilirikmi? İzləməyən müəllimlər mütləq orada izləsin. Demişəm ki, məsələ həllərində ipucu hardadırsa, oradan başlamaq lazımdır. İndi burada bizdə ipucu hardadır? Konkret olaraq mənə nə verilib? Anarın bugünkü yaşı 18 olduğuna görə. Demək, Anarın bugünkü yaşı 18-dir. Buraya qeyd edirəm 18. Tamam, sonra bizə görək hansı cümlə köməklik göstərəcək. Rəşad Anarın özü burada qeyd edir ki, ikinci cümləyə bir dənə fikir verin. Mən doğulanda sənin atan 30 yaşında idi. Dəfələrlə yaş məsələsində mən bu və ya digər formada sizə sınaqlarda da izah eləmişəm ki, bir insan, tutaq ki, biz hazırımızda az yuvarlaq götürəyim, yuvarlaq bizim 30 yaşımız var. Kimsə doğulur, hər hansı bir insan doğulursa, biz onunla nə qədər böyük oluruq, nəticə olaraq yaşımız qədər. Və mən bunu sizə demişdim ki, tutaq ki, oğlu, atanın 30 yaşı olanda oğlu dünyaya gəlirsə, ata oğlundan 30 yaş böyükdür. Və ya Əli 20 yaşında olanda Vəli doğulursa, Əli Vəlidən 20 yaş böyük olur. Çünki doğulanda onun yaşı 0 olur. İndi burada deyir ki, Anar deyir, mən doğulanda sənin 30, atan 30 yaşında idi. Yəni, Rəşadın atasından söhbət edir. Anarın 18 yaşı var. Onda demək, 0-dan 18-ə gəlib. Rəşadın atası da 18 yaş artıb. Gəlib 48 olub. Və ya belə deyə bilərik ki, Anar 18 yaşı varsa və Anar doğulanda da Rəşadın atasının 30 yaşı var idisə, demək Rəşadın atası Anardan 30 yaş böyükdür. 18-dən də 30 yaş böyük olmaq, bura 48 yazmaq deməkdir. Bu hissəni qurduq. İndi keçirik Rəşadın dediyinə. Mən doğulanda isə sənin atan 24 yaşında idi. Rəşadın yaşını bilirəm, bilmirəm. Nə qəbul edəcəm? X. Mən doğulanda isə sənin atan 24 yaşında idi. Bu da o deməkdir ki, bayaqşı cümlə kimi Anarın atası Rəşaddan 24 yaş böyükdür. Bu da olacaq X üstə gəlirdi. Demək, Anar doğulanda Rəşadın atası 30 yaşındaydısa, demək, Rəşadın atası Anardan 30 yaş böyükdür. Sonra, Rəşad doğulanda Anarın atası Rəşaddan 24 yaşındaydısa, demək, Anarın atası Rəşaddan 24 yaş böyükdür. Bunları qurduq və bunları qurandan sonra keçirəm ən birinci cümləyə son olaraq. Rəşad danışır, mənim atamla aramdakı yaş fərqi, yəni Rəşadın atasının 48 yaşı var, Rəşadın 2 yaşı var, çıxdım bir-birinə. Sənin atanla arandakı yaş fərqinə, yəni Anarın atasının X üstə gələcəm 4 ilə Anarın yaşları fərqinə 18-ə bərabərdir. Bərabər dediyinə görə bərabərlik yazıb həll edəcəm. Bu tənliyimizi həll eləsək, burdan 2X bərabərdir. 24-dən 18 çıxanda 6 bu tərəfə keçir, 42X də bərabər 21. Biz tapdığımız X kimin yaşıdır? Rəşadın yaşı. Məndən isə elə Rəşadın yaşını soruşur.
Doğru cevap elədir. A var, daha doğrusu Y variantı, yəni 20. Təkrar-təkrar baxmaq lazımdır müəllimlər. Maraqlı bir məsələdir. İkinci məsələmiz olduqca maraqlı məsələdir. Bərabər düzbucaqlılardan təşkil olunmuş fiqur dediyimiz budur. Perimetri 90 santimetrdir. Verilənlər əsasən bu bərabər düzbucaqlılardan düzəldilə biləcək düzbucaqlının perimetri ən çox neçə santimetr olar? Tamam, bu bizim yəni sonra baxacağımız hissədir. Əvvəlcə biz bax bu bir dənə düzbucaqlılar dediyimiz kiçik düzbucaqlılar bunlardır. Neçə dənə bərabər düzbucaqlılardan düzəlib bu fiqur? 1, 2, 3, 4, 5. Demək 5 dənə belə düzbucaqlılardan ibarət bu fiquru biz düzəltmişik. Müəllimlər, və bərabər. Burada bərabər sözü olduqca önəm daşıyır. Onda bura x-dir, bura x-dir, bura x-dir, bura x-dir. Hamısı bərabər düzbucaqlılarda, enləri də bunların bərabər olacaq. Yəni elə bir bax bura x. İndi müəllimlər, burada neçə dənə düzbucaqlı var? 1, 2, 3, 4. Bu düzbucaqlının bu 4 dənə tərəfi onda bura elədi 4x elədi də nəticə olaraq. Bu 4x bu düzbucaqlını bu dəfə şaqlı biz üfüqü formada qoymuşuq. Burada bir görürsüz şaqlı uzatmışıq. Onda bu 4x bu düzbucaqlının uzunluğuna bərabərdirsə onda burada 4x olacaq da. Bu 4x bütöv yox ha. Buradan bura qədər olandır. Bəs bura nəyə bərabər olur? Burada bunun bir dənə enidir də x. Onda nəticə olaraq bizim bu böyük fiqurumuzun eni 4x'dir, uzunu da 5x'dir. Haradan tapdıq? Yenə qeyd edirəm. Bunları x'lədik. Burada 4x yazdıq. Bu x də burada kənara çıxdı. İndi bu düzbucaqlının perimetri 90 cm'dir. Yəni 2 vurulsun. Bu 5x üstə gələk 4x bərabərdir 90'a. Buradan 18x bərabərdir 90'a. X də bərabərdir 5'ə. X'i bərabərdir biz 5 tapdıq. Onda. Bu bir kənardakı bu balaca düzbucaqlını da biz burada yazmışdıq. Demək onda bu düzbucaqlının eni 5'dir. Uzunu 5 dəfə də 4, 20'dir. Yəni burada da bunun uzunu 100 eləyəcək, burada 20'dir. Bunu bildik. İndi. Bizə deyir ki, müəllimlər, bu düzbucaqlılardan perimetri, ən düzəldilə biləcək fiqurun perimetri ən çox neçə santimetr olur? Demək mən sənə 5 dənə belə düz bucaqlı verirəm. Bu 5 dənə düz bucaqlını burada mənə belə quraşdırıb veriblər. Perimetri 90 eləyib. Mən sənə deyirəm ki, indi bu 5 dənə düz bucaqlını mənim üçün elə bir formada düz ki, perimetr ən çox olsun. Bunu biz belə düzə bilərik. Bir balaca məntiq lazımdır. Baxın, birincisi, ikincisi, üçüncüsü, dördüncüsü, bu da beşincisi. Elə bir, bax, belə bir, bunu indi burada belə uzun çəkib. Bax, belə bir nəticə olaraq uzun bir düz bucaqlı düzəldi. Yəni bunları üfüqü formada uzun xətt kimi bir-birinin ardına düzdük. Tamam, o zaman bunu nə ola biləcək? Eni yenə də bayaqçı kimi, eni nə qədərdir? Eninlə işimiz yoxdur, 5-dir. Uzun nə qədərdir? 20, 20, 20, 20, burada 20. Onda nəticə olaraq burada 5 dənə 20, onda bunun buradan bura qədər olan uzunluğu nə olacaq? 5 dəfə 20, 100. Elə bir bu aşağıda çəkdiyim düz bucağın üzərində bunu göstərim. Belə bir düz bucaqlı çəkmişik. Bu düz bucaqlımızın eni 5-dir, uzunu da 100 cm-dir. Və bu düz bucaqlının perimetri nəyə bərabər olacaq? 2 vurulsun, 100 üstə gələk 5, 105 eləyir, 105-i də 2-yə vuranda 210 cm. Olduqca bir maraqlı bir məsələ idi, doğru cavab deyil. Başqa cür bunları biz nə cür qura bilərdik, heç cür qura bilməzdik, yəni böyük. Məsələn, fikirləşirsiniz ki, məlim, biz şaqlı uzatdıq da, bunu, üfüqü uzatdıq bunların hamısını. Gəlin bunları biz şaqlı uzadaq. Şaqlı uzatmaq dediyimiz nədir? Tutaq ki, beləsinə bu formada, tamam. Sizin dediyinizlə eləyirəm, elə yazacağım sənin üçün. 5 dənə düz bucaqını belə qururum. İndi belə yox. Bu nə bunu kimi, nə bunu kimi? Yox. Bax bu formada. Görək bu zaman perimetrimiz nə qədər olacaq? 1, 2, 3. Fərz elək eynidir də bunların hamısı. Bu da 5. 1, 2, 3, 4, 5. Onda bunun bu formada eyni 20 olur. 5, 5, 5, 5, 5. 1, 2, 3. 1, 2, 3, 4, 5. 5 dəfə də 5, 25. Yenə də gələndə 20 ilə 25, 45 eləyir. Yenə də 90 eləyir. Demək, ən uzun yarada qoşa biləcəyim hal, bax budur. Gördünüz, bayaq 90 idi, amma indi 210 oldu. Nə qədər böyük. Baxanda da görmək olur. Bu belə müəllimlər. Gəldik üçüncü sualımıza. Üçüncü sualımızda maraqlı bir sualdır. Birinci və ikinci boru boş hovuzu uyğun olaraq 10 saatə və 15 saatə doldurur. Üçüncü boru isə dolu hovuzu 30 saatə boşaldır. Hər üç boru birlikdə 3 saat işlədikdən sonra birinci və üçüncü boru bağlanır. İkinci boru hovuzun qalan hissəsini, boş qalan hissəsini neçə saata doldurur. Bunu biz xəyali ədədlə çox rahat və başa düşüləcək formada izah edib yazacağıq.
Nə dedi? Xəyal ədəd dediyimiz nədir? Baxın, müəllim. 10 saat, 15 saat və 30 saat. Üçünə eyni zamanda bölünən ədədimiz elə 30-dur. Çünki 30 10-a da bölünür, 15-ə də bölünür, 30-un özünə də bölünür. Bu xəyal ədəd dediyimiz 30 bizdə burada hovuzun həcmidir. Fərz elək ki, 30 litrdir. Tamam. Birinci boru və ikinci boru boş hovuzu uyğun olaraq 10 və 15 saatı doldurur. Demək mən 30-u bölürəm 10-a, bərabər elədi 3. Bura yazıram birinci boru, yəni birinci borunun sürəti. 30-u bölürəm 15-ə, bərabər elədi 2, yazıram bura ikinci boru. İndi üçüncü boru isə dolu hovuz 30 saatı boşaldır. 30-u bölürəm 30-a, bərabərdir 1. Üçüncü borunun sürəti. Fərqi yoxdur da, həm boşaldan boru olsun, həm dolduran boru olsun. Onsuz da bunlar müəyyən bir sürətlə, müəyyən bir təzyiqlə bu sürəti suyu vurur və ya çıxardır. Tamam, hər birinin sürətini bildik. İndi mənə burada deyir ki, hər üç boru birlikdə 3 saat işlədikdən sonra. Hər üç borunu birlikdə gəlin 3 saat işlədik. 3 saat vurulsun. Birinci və ikinci boru doldurduğuna görə toplayıram. 3 üstə gələk 2. Yəni, bunlar dolduranda sürətlər toplanır. Üçüncü boru boşaldır. Boşaldılan həmişə çıxılacaq. Çıxılsın 1. Görək, birlikdə bu 3 dənə boru 3 saat ərzində nə qədər su dolduracaq? 3 ilə 2 eləyir, cəmi 5. 5-dən biri çıxanda 4. 4 dəfə 3, 12. Demək, 12 dolan hissədir. Fərz elək ki, 30 litr bizim. Çünki xəyalə də götürmüşdük. 30 litr hovuzun həcmidir. 12 litr bura yazıram dolan. Yaxşı. Bəs boş qalan hissə nə qədərdir? Ümumi 30 idi. 30-dan 12-ni çıxıram, bərabərdir 18. Yazıram bura boş qalan. İndi müəllimlər davam edirik. Bizə deyir ki, birinci və üçüncü boru bağlandı. Aha, birinci boru dolduran idi, üçüncü boru boşaldan idi. Demək bizdə birinci və üçüncü boru bağlandığından üzərinə xətt çəkirəm bunun. Hovuza su boşaldılmayacaq. Çünki üçüncü boru bağlanıb axı. Sadəcə olaraq ikinci borumuz qalacaq və ikinci boru da ancaq su doldurur. İkinci borun sürəti nə qədərdir? 12. Elə bil mənim 18 litr boş yerim qalıb və ikinci borun sürəti də 2-dir. Yəni 1 saatda belə deyək 2 litr su vurur. Onda neçə saatda dolar? 18-i böləcəksən 2-yə bərabər eləyir 9. Doğru cavab elədi A variantı. Əgər burada bizə desəydi ki, ikinci və üçüncü boru bağlanır. Onda qalan hissəni birinci boru nə vaxtda doldurar? Birinci də saatda 3-dür, 18-i 3-ə bölərdik. Bax, bu qədər maraqlı. Təkrar-təkrar sadəcə baxmağımız lazımdır. Analiz olunacaq. Dördüncü suala baxırıq, müəllimlər. İki körpü arasındakı məsafəni, 48 km məsafəni, turist çayın axını ilə motorlu qayıqda səyahətə çıxır. Baxaq, bu bizim, tutaq ki, 48 km məsafəmizdir. Çayın axını ilə səyahətə çıxır. Qayıqdır. Bu da çaydır. Aydın məsələdir, çayın istiqaməti bu formadadır. Tutaq ki, bu da qayıqla bu istiqamətdə hərəkət edir. Axın elə. Yolun 3-də 2-sini getdikdən sonra, tamam, 48 km yolumuz var. Bunun 3-də 2-sini tapaq. 48-in, 3-də 2-sini tapaq görək. 48-in 3-də 2-si hələ nə qədər edir? 3 üçə 1, 48 üçə 16. 16-ın 2-yə vuran dilədir 32 km. Tamam. Demək, 32 km yolu axın ilə getdi. Bu biri tərəfdə də müəllimlər qayığın sürətini bizə veriblər. Bir də çayın sürətini veriblər. Qayığın sürəti və çayın sürəti də 4-dür. Onu da yazıram bura V qayıq bərabər 12-yə. V çay bərabərdir 4-dür. Və 32 km də məsafə gedilib axın ilə. Axın ilə dedik ki, sürətlərimiz hər zaman toplanır. Yəni mən bu 32 km məsafəni böləcəm bu ikisinin cəminə 12 üstə gələk 10-dür. 12 üstə gələk 4-dür. 16 eləyir. 32-nin 16-ya böləndə 2 saat. Demək, biz buradan nə öyrəndik? Biz buradan bunu öyrəndik ki, qayıq yolun 3-də 2-sini, yəni 3-də 2-si də nə qədərdir? 32. 32 km məsafəni, 3-də 2-si elə bil, bax bu hissədə elə bil, 3-də 2-si hissəsini gəlir. 32 km məsafəyə nə qədər vaxt gedib? 2 saat. Tamam. İndi, qalan hissəni, qalan yol nə qədərdir? 3-də 2-si varsa 3-də 1-i qalandır və ya 48-dən 32-ni çıxaram, qalar 16. 16 km yazıram bura, qalan. İndi, qalan yolu isə bu şəkildə davam etdirir. Hansı şəkildə? Əsas məsələ budur. Motorlu qayıq sönülü vəziyyətdə. Yəni, motorlu qayıq sönür. Motorlu qayıq sönəndən sonra avtomatik olaraq sal vəziyyətinə keçir. Elə bil, hərəkətsiz bir dənə taxta oldu və ya qayıq oldu. Fərqi yoxdur. Çünki artıq onun motoru sönüb axı.
Və bu şəkildə yola davam edir. Məlum, qayığı sönübsə, motoru sönübsə, qayaq necə hərəkət edir? Təbii ki, çay öz axın istiqamətində bunu aparacaq. Yəni, bax, buradan bura qala olan məsafəni. Buradan bura qədər olan məsafə 16 kilometrdir. 16 kilometrdir. Çayın sürəti ilə gediləcək. Çünki buradakı bu motorlu qayıq artıq öz motorunu söndürüb, bir taxta parçasına dönüb. Və sadəcə olaraq çay bunu öz sürəti hesabına aparacaq. Çayın sürəti də burada nə qədərdir? 4. 16-nı da biz bölürük 4-ə, bərabər elədi 4 saat. Yəni burada artıq qayığın öz sürəti 12 nəzərə alınmır. Çünki motor sönüb. Motor sönübsə qayıq suyun sürəti hesabına hərəkət eləyəcək. Suyun sürəti də 4 olduğundan 16 kilometrdə 4 saat kilometr bölünsün saat sürətinlə 16-nı 4-ə böldü elədi 4 saat. Bunu da burada yazdım. İndi bizə deyir ki, səyahət neçə saat davam edir? Yəni ümumi olaraq səyahət neçə saat davam edir? Cavab 4 deyil. Çünki bu səyahət turist 2 saat qabaqcadan hərəkət edib, 4 saat da sonradan. 2-nin üzərinə də 4 saatı gələndə eləyəcək 6 saat. Doğru cavab elədi C variantı. Maraqlı sual idi kater məsələsindən. Kifayət qədər maraqlı bir sual idi. Keçirik 5-ci sualımızın əlində. Nərmin və Fidanın cəmi 47 manat pulu var. Tamam. Fidan və Nərmin hər biri 1 manat xərclədi və Nərmin Fidandan 4 manat borc aldı. Bundan sonra Fidanın pulu Nərminin pulundan 2 dəfə çox oldu. Əvvəlcə Nərminin neçə manatı var idi? Tamam. Burada biz nə edəcəyik? 47 manat pulu var ikisinin bir yerdə cəmi. Fidan və Nərmin hər biri 1 manat xərcləyəndə 47-dən mən nə çıxacağam? 1 yox, 47-dən 2 çıxacağam, qalacaq 45. Müəllim, 2-ni hardan aldıq? Demək, Fidan 1 manat xərcləyib, Nərmin 1 manat. Nəticə olaraq 2 manat xərcləyir. Onda bunların ikisinin cəmi pulları nə qədər oldu? 47-dən 2 çıxdım, 45. Tamam. Sonra Nərmin Fidandan 4 manat borc aldı, buna sonra qayıdacaq. Bundan sonra Fidanın pulu kimlərdən söhbət gedir bizdə? Nərmin və Fidan. Bundan sonra Nərminin pulu Nərminin pulundan 2 dəfə çox oldu. Fidanın pulu Nərminin pulundan 2 dəfə çox oldu. X, 2X. Bu 4 manat, bu bilirsiniz hansı məsələ tipidir? Ki o səlsə məsələsi var deyək, sonundan gedib rahat həll edirik. Bu 4 manat borc aldı filan, o sonra qayıdacaq. Ümumi, yəni nəticə olaraq Fidanın pulu Nərminin pulundan 2 dəfə çox olub. Ümumi nə qədərdir? 45. 3x bərabərdir 45-ə. Hardan aldı 3x-i? 2x-dən 1x-i topladı. X də bərabər 15. Demək, sonradan Nərminin 15 manat olur, Fidanın nə qədər? 2 dəfə 15, 30 manat olur. Bu, sonrakı bu proseslərdən sonra olan haldır. Mən bu proseslərdən əvvəlki hala baxıram, müəllimlər. Bu proseslərdən əvvəlki halımız hansıydı? Hər biri 1 manat xərclənmişdi, hə? Yəni, heç bir proses baş verməmiş halı. Nə Nərmin, nə Fidanın 1 manat xərcləməyi, nə onlardan birini o birinə borc almağı və s. Bunlar olmamış halı. Onda əvvəlcə hər birinin üzərinə bir gəlirəm. Yəni, heç kimə tutaq ki, bunlar 1 manat xərcləməyib. Sonra yenə davam edirəm. Nərmin Fidandan 4 manat borc almışdı sonradan. Nərmin Fidandan 4 manat borc almışdı. Nərmin o 4 manatını geri qaytarır, Fidan da 4 manatını öz cibinə qoyur. Yəni, heç bir əvvəlki vəziyyətə qaydanda yəni geriyə gedirik. 15-dən 1, 16, 16-dan 4-ü çıxanda 12, 31, 31-in üzərinə 4 gələndə 35. Demək, müəllimlər, bax, bunu da bu formada biz həll elədik. İndi bizə deyir ki, əvvəlcə Nərminin neçə manat pulu var idi? Əvvəlcə Nərminin 12 manat pulu var idi. Demək, sən hərəsi nə qədər xərcləyibsə, onları çıxdım, hazırda nə qədər pul var, onu tapdım, 45. Sonra sadə bir tənlik qurdum, çünki bir deyir, o birindən 2 dəfə çox. Və sonra da bunları bu formada həll elədik. 6-cı suala baxırıq, müəllimlər. 3 rəqəmli 8MN ədədi 2 rəqəmli MN ədədinin 24 mislindən 18 vahid böyükdür. M üstəgəl N cəmi neçədir? Bu da kifayət qədər maraqlı bir sualdır. Müəllimənin çaşdığı bir nüanslar var burada. Demək, 3 rəqəmli 8MN ədədi 2 rəqəmli MN ədədinin 24 mislindən, yəni 24 vurulsun MN. İndi mən MN-i burada kiçiklə yazıram, fərqi yoxdur. Bu vurmanı niyə mötərzədə yazdım, onu da mahiyyətini sizə deyəcəm. 24 mislindən 18 vahid böyükdür. Bu, bundan 18 vahid böyükdür. Mən indi 18-i bunun üzərinə gəlməliyəm ki, bərabərlik prinsipim ödənsin. Lap birinci dərslərimizdə, müəllimlər, sizə AB-nin açılışı, ABS-nin açılışı deyilib. AB-nin açılışı nə deməkdir? 10-a üstə gələk B. ABS-nin açılışı nə deməkdir? 100B, üstə gələk, daha doğrusu 100A, üstə gələk 10B, üstə gələk C. Bu formada. İndi buradan 8MN-i biz necə çağırıq? 8-i vuraraq 800.
üstə gələk 10 m, üstə gələk n bərabərdir. 24, burada müəllimlər bəzən 24 m yazır və s. yox, qətiyyən. Burada bu m-nin açılışı necədir? 10 m, üstə gələk n, üstə gələk 18. Bunu niyə belə yazdım? Belə yazdım ki, tam bunu sən rahat görə biləsin. İndi davam edirik buradan. 800, üstə gələk 10 m, üstə gələk n, bərabərdir. 24-ü ona vuranda eləyir 240 m, üstə gələk 24 n, üstə gələk 18. Burada müəllimlər, məhsullar, məlumları bir tərəfə keçir. 10 m bu bir tərəfə keçir, eləyir 230 m. N bu bir tərəfə keçir, üstə gələk 23 n, bərabərdir. 18 də keçir, 800-dən çıxılır, qalır 782. İndi buradan davam edirik. Müəllimlər bəzən bura qədər gəlir, dərsdə fikir vermişəm. Buradan sonra gedə bilmirlər. Bunun biz hər tərəfini nə edirik? 23-ə bölürük. 230 m-i 23-ə böləndə alınır 10 m. 23 n-i 23-ə böləndə 1 m bərabərdir. 782-ni də 23-ə böləndə nə qədər alınır müəllimlər? 34. 10 m üstə gəl n də nəyin açılışıdır? Elə iki rəqəmli m n ədədinin də müəllimlər. M n ədədinin. Çünki bunun açılışı 10 m üstə gələ n-dir. Burada da elə bir bunu biz belə yaza bilərik. M-in bərabər 34. Nəticə olaraq gəldik, bura çıxdıq. M 10-da 3-ə bərabərdir, N də 4-də bərabərdir. Gətirib elə burada da yerinə yazsaq. 3 dəfə 10, 30. 30-un üzərində də 4 gəlsək, 34. 3 ilə 4-ün də cəmi 7. Ay müəllim, belə sual düşərmi, düşməzmi? Artıq bunu indi bəzən yorumlarda da görə bilərəm. Müəllimlər, bax bu ilin imtahanında getdi sizə. Paylaşmışam onu, yenə də sual paylaşdım. Qapsu məsələsini biraz X ilə həll olunan tipi idi. Normalde belə o sualda işləmirdisə belə sual düşməz. Yəni bu sual, bax burada bu sualda qeyri-adi olan sualın çətinliyi yox. Burada mən trigonometri izah edirəm sənə yox. Loqaritmi izah edirəm yox. Nə var burada? Sadəcə 3 rəqəmli miyin? Yenə mərtəbə toplananlarını cəmi şəklində yazmağı bilməlisən. Mötərizəni açmağı bilməlisən. Yəni bu ola bilərsən bu sualı işləməmisənsə heç vaxt, yəni bununla bağlı, ədəd rəqəmlərlə bağlı sual işləməmisənsə bu sual təbii ki çətin gələcək. Amma biz buna öz müdavimlərimiz təsirləyək, M ilə bağlı, bax bu formada olan suallarla bağlı en qədər sual işləmişik. Baxırıq müəllimlər 7-ci sualımıza. 7-ci sualda kifayət qədər maraqlı olan bir sualdır. Qutuda 12 ağ, 5 qırmızı kürəcik var. Yazıram bura 12 ağ, 5 qırmızı kürəcik var. 5 qırmızı. Nəticə olaraq neçə kürəcikimiz var? 17 dənə. Tamam. Bizə deyək ki, qutudan bir neçə qırmızı kürəcik çıxarılıb. Bu bir neçə, bu nədir? Məhsuldur da. Bir neçə qırmızı kürəcik dediyimizi biz x qəbul edəcəyik. Bir neçə qırmızı kürəcik çıxarılıb deyəndə, onda elə bil qırmızıların sayı olacaq nə qədər? Qırmızı, bax, qırmızının sayı olacaq 5 çıxılsın x. Çünki mənə konkret demir. Ümuminin sayı nə qədərdir? 17 deyildi. Bu qırmızıdan da çıxılanda, ümumidən də çıxılanda sayı təsir göstərəcək də 17 çıxılsın x də ümumi olacaq. Tamam. Qırmızı ümumi. Kürəcik çıxarılıb. Çıxarılmış kürəciklərdən əlavə 6 kürəcik qoyulur. Amma 6 hansı kürəcik? Ağ kürəcik. Onda müəllimlər, qırmızının sayı dəyişəcəkmi? Qırmızının sayı dəyişməyəcək. Çünki qoyulan kürəcik ağdır, ağ rənglidir. Amma ümuminin sayı dəyişəcəkmi? Dəyişəcək. Nə olacaq? 17 çıxılsın, x üstə gələk 6. Yəni elə bil tutaq ki, daş qoyulandan sonra yenə qırmızının sayı olacaq. Qırmızının sayı olacaq 5 çıxılsın x. Ümuminin sayı olacaq müəllimlər, ümuminin sayı olacaq 17 çıx x üstə gələk 6. Çünki bu 6 ağ, ağın üzərinə də gəlsə, qırmızının da üzərinə gəlsə ümumiyyə təsir göstərəcək. Demək, qutudan, yəni fərqli rənglərdən çıxılanda ümumi sayı təsir, gələndə də təsir göstərir, son çıxanda da. İndi 17 çıx x-in üzərinə də 6 gələndə 17 ilə 6 nə qədər eləyir? 23 çıx x. Demək, qırmızının sayı oldu 5 çıxılsın x. Ümuminin sayı oldu 23 çıxılsın x. Bunu bildik müəllimlər. Və bu proses bitdi. İndi sonra yenə deyir ki bizə, qutuya baxmadan götürülən bir kürəciyin qırmızı olma ehtimalı onda bir oldu. Ehtimal nəyə bərabər idi? Əlverişli hallar sayının, ümumi hallar sayının olan nisbətini. Bizdə qırmızı əlverişli hallardır. Yəni 5 çıxılsın x bölünsün. Ümumimiz nə qədərdir? 23 çıxılsın x. Bərabərdir 10-da 1. Bunu da bir çarpaz formada vurub həll eləsək, 23 çıxılsın x bərabərdir 50 çıxılsın 10 x-ə. Yəni 10 da vurulur buna. Bu tənliyi həll eləsək, 9 x bərabərdir. 20 bu bir tərəfə keçəndə 50-dən çıxanda qalır 27. X də bərabərdir 3. X-i bərabərdir biz 3 tapdıq. Bizdən də bu nəyi soruşur? Qutudan neçə kürəcik çıxarılmışdır? Elə 3 qutudan çıxardığımız kürəciyin sayıdır. Doğru cavab B var.
Bu da kifayət qədər maraqlı bir sual idi ehtimaldan. 8-ci suala baxırıq. Düzbucaqlı şəklində bağın kənarlarını 4 qat hasarlamaq üçün 1000 metr məftil lazımdır. Bağın uzunluğu enindən 4 dəfə böyükdür. Düzbucaqlının enini tapın. Demək müəllimlər, düzbucaqlı şəklində olan bağdır. Belə bir bağ şəkli çəkirəm, diqqətli oluruq. Bizə deyir ki, bunun kənarlarını 4 qat hasarlamaq üçün 1000 metr məftil lazımdır. 4 qat hasarlamaq demək bu deməkdir. Bax elə bil burdan gəldik sonra bir də bu formada. Qardaş, mənə 4 qat deyirsə, mən nəyi tapmalıyam? Mən bunun 1 qatını tapmalıyam. O 1 qatı dediyimiz də bizim perimetrdir. Bəs 4 qata 1000 metr məftil gedirsə, 1 qata nə qədər gedir? 1000-i bölərəm 4-ə bərabər 250 metr. Demək 1 qata 250 metr məftil gedir. Bu 250 metr dediyimiz bu düz bucaqlının perimetri. Tamam. Burada da mənə deyir ki, bağın uzunluğu da enindən 4 dəfə böyükdür. Onda bunun enini mən x götürsəm, uzunluğunu 4x götürəcəm. Tamam. Tamam, bunu bu formada götürdük. İndi perimetri də 250-dir. Biz nə edəcəyik? 2 vurulsun, enlə uzunun cəmi 5x bərabər 250-yə. Buradan da 10x bərabər 250-yə, x də bərabər 25 sıfırlar gedir. Bizdən də bağın enini soruşur. Eni nə qədərdir? 25. Doğru cavab elədir B variantı. 9-cu suala baxırıq müəllimlər. Bərabərsizliyini ödəyən A-nın ən böyük natural qiymətini tap. Biz bunu yazırıq bu formada olan bərabərsizliyi. 15-də 2 A üstə gələk 5 kiçikdir. Bu 1,6-da 5 kəsrini də, qarışıq kəsri də mən nəyə çevirəcəm? Bunu mən düzgün olmayan kəsri çevirəcəm. 6 dəfə 1, 6, 5 də burada, 6 da 11. İndi bunun məxrəcləri bərabərləşdirməliyəm. Məxrəcləri bərabərləşdirək, işimiz rahat olsun. 15 ilə 6-ya eyni zamanda bölünən ədəd hansıdır müəllimlər? 30, çox rahat. 30 çünki 15-ə də bölünür, 6-ya da bölünür. 30-da 30-u 15-ə vurub neçə eləyərik? 30-u 15-ə vuranda 2 içində sürətə vuraram, onda belə yazırım. 2A üstə gələk 5. Tamam. Kiçikdir. 30-u 6-ya vuraram, sürətinə vursam eləyər 55. Bu tipli bərabərsizliklərdə biz də yadda saxlayırıq. Məxrəclərimiz bərabərdirsə, demək məxrəcləri ata bilərik. Sadəcə olaraq nə qalacaq? 2A üstə gələk 5 bərabərdir deməyək, kiçikdir deyək 55. Davam eləyək. 2 dəfə 2, 4A, üstə gələk 10, kiçikdir 55-ə. Buradan müəllimlər, 4A, kiçikdir, o 55-dən 15-ə çıxanda 45. Müəllim, 45 4-ə tam bölünmür, bölünməsin, kiçikdir. 45-i 4-ə böləndə nə qədər düşəcək? 11 tam neçə? 11 tam məsələn deyək, 11 tam onda 7 olsun və ya 8 olsun. Yəni, 45-i 4-ə böləndə 11 düşəcək, qalığımız orada nə olacaq? Qalığımız 1 qalacaq. Müəllimlər, bu 11 tam neçə deyirsə, bax öz də burada sənə natural deyib. 11 tam, bax belə baxsaq, tutaq ki, bura 10-dur, bura 11-dir, bura da 12-dir, də hə? 11 tam neçə, bax buralara düşəcək. Sənə deyir 11, natural deyirsə, demək 11-in özünü götürəcəksən. İmtahana getmirsən, imtahanda belə bir şey almışsan, ay məlum, tam bölünmədi, ilişdim, qaldım. Orada bir problem yoxdur. Yəni 11 tam neçə almışsansa, məsələn, sadəcə olaraq, A kiçikdir, 11 olsaydı, hə, onu götürəcəkdir. Amma 11 tam neçədirsə demək naturalı 11-dir. Bax, biraz bu tərəfdə də diqqətli olmağın lazımdır. Sonuncu sualımıza baxırıq. 3 rəqəmi ilə başlayan və 5-ə qalıqsız bölünən rəqəmləri müxtəlif ən kiçik 10 rəqəmli natural ədədin minliklər sinifində duran ədəd neçədir? Tamam. 10 rəqəmli ədəd deyir. 10 rəqəmli ədəd deyir. Demək, və rəqəmləri də müxtəlif deyirsə, müəllimlər, demək biz 10 rəqəmin 10-undan da istifadə edəcəyik, 0-dan 9-a qədər olan bütün rəqəmlər. İndi 3 rəqəmi ilə başlayan, tamam, yazıram 3, 5-ə qalıqsız bölünən, ən kiçik dediyinə görə yazıram bura 0, 1, 2, 3 yaza bilərik, bura bir dəqiqə, 0, 1, 2, 3 yaza bilmərik. Çünki siz gözünüzü yumub artıq davam edirsiniz, amma diqqətli olmursunuz, çünki 3-ü mən bura yazmışam. Nə yazacağım? 4. Çox incə nüanslar var. Yəni gözünü yumub 5 yazacaqsan. Hə, tamam, 5-i bura yaz. 5, 6, 7, 8, 9. Yazdım. 5, 7 qoyub səni baxışınla yanaşında bu sualı. 5, 6, 7, 8, 9. Mənə deyib 5-ə qalıqsız bölünən. Mən bura 5-i nə yazacağım? Demək, bu formada yaza bilmərsən. Necə yazacaqsan? Necə yazacaqsan? 1, 2, 3, 4. 1, 2, 4 yazdınsa, demək 5 yox. 5-dən sonra gələn 6-nı yazacaqsan, 7-ni yazacaqsan, 8-i yazacaqsan, 9-u yazacaqsan.
5-ə bölünmə əlaməti nədir? Sonu 0 və 5 ilə bitən ədədlər. Sən də o 0 və 5 ilə bitən ədəddən 0 burada istifadə eləmisənsə, demək sənin bir dənə seçimin qalıb, bir dənə şansın qalıb. Bu şansın hansıdır? 5. O 5-i də hara yaza bilərsən? Sona, sadəcə sona yazacaqsın. Demək bizim qrup qura biləcəyimiz ədədimiz budur. Burada isə bizdən minliklər sinifində duran ədədi soruşur. Ədədin sinifi sağdan sola doğru 3-3 ayırmaqla tapılır. Təklik, onluq, yüzlük, təkliklər sinifi, minlik, onminlik, minliklər sinifi. 467. Doğru cavab C. Bu qədər müəllimlər. Özünüz də sualların keyfiyyətini sözün əsli mənasında hiss elədiniz. Bax, bu tipli sualları işləyə bilirsinizsə təkrar-təkrar. Yəni sınaqlarımızda ilə maddi sınaqlarımızda maksimum şəkildə bu tipli sualları sizlər üçün çalışıram salım. Sizə əminliklə deyirəm, bu sualları rahat, yəni vərdiş eləyə işləyə biləcəksinizsə, imtahanda sizin heç bir probleminiz qalmayacaq. Yoxsa konkret sual əzbərləyib gedəcəksinizsə, təbii ki, ədəd məsələsinin tipləri var, parta, şagird, vələr, bunlar. Onların qayda qanunu var, da birdən tətbiq eləyəcəksin. Əzbərləmə mahiyyətini dərk elə və imtahanda get uğur qazan. Bu qədər müəllimlər, videonun şərh bölümünə rəylərinizi yaza bilərsiniz, əlavədə nəsə sualınız olsa deyə bilərsiniz. İnşallah növbəti izahlarımızda görüşərik. Kanala abunə olub paylaşmağı unutmayın müəllimlər. Sağ olun, hələlik.